Hər kəsə salam, Trigin Deceptum kanalında keçəl atan macəralarına davam edirik. Yəni Ragnarok, God of War Ragnarok. Yanımızdakı Freya, ya da ki mən deməyi alışdığım kimi Atreya. Çünki Atreya'nın bütün funksionallığını yerinə yetirir, sağ olsun. Və davam edirik. Keçən dəfə xatırladığım qədər sizə söz vermişdim ki, trolları öldürəcəyik. Gəldik, burada birini öldürdük, qalır üçü. İkisi Vanaheim'də, biri də Alfheim'də, səhv eləmirəmsə. Bəlkə də daha dördü, bilmirəm hələ ki. Xatırladım ki, oyun seriyasının sponsoru kralgames.az. Kral Games PlayStation oyunlarına artıq disk almağa ehtiyac yoxdur. Yazırsınız, alırsınız, kayf tutursunuz. Bu qədər sadə. Kralgames.az. Biz isə getdik. Biz getməliyik deyən. Biz haradan gəldik? Buradan gəlmişdi, eləmiyəcə, yadımdan çıxır ya. Bu oyunla... Belə deyim də, mən əslində kanalda sizin baxdığınızdan, bugün paylaşılandan... Bir 7 bölüm qabaqdayam. Yəni biraz qabağa məsafə götürmüşəm. Çünki troll parçalarından sənin üçün bir şey dövə bilərəm. Nəysə gözlə troll parçalarını hələ qoy qırağa. Çünki bəzən vaxtım olmur. Bəzən çox məşğul oluram və bir növ ehtiyat olsun deyə, ehtiyatda olsun deyə biraz qabağa qaçmışam. Həm də ki kimi aldadıram. Yəni come on, oyun çox maraqlıdır deyə, yəni otururam bir saatlik video çəkməyə, bir də baxıram ki 8 saat keçib. Acımdan ölürəm. Deyən, Alfheim, Sindri Nevi pox yer. Mənə şey lazımdır. Alfheim, qəşək, getdik. Mənə Alfheimdə səhv eləmirəmsə, ayda trollarda, ayda troll, deyəsən buralarda bir yerdə idi, bax buralarda. Burada trolldan əlavə olaraq şey də var, o oğraş cinnətkardı, nədir onlar. Belə, getdik. Belə eləyək də, onları mən bir dəfədən döysəm, bölüm qısa olsa. Oy, bu, vəsio, sırazı, getdik, yaxşı. Belə deyim də, bölüm ancaq onların döyüşməkdən ibarət olsa, yəqin ki, bölümü əlavə paylaşacağım. Bax, burada cinnətkar uğraş var, amma birinci gedək trolu döyək. Çoxdan da oynamıraq, biraz qızışaq. Qızışandan sonra da gedib o cinnətkarı döldürərik. Hiç kim fırtısana uçtun mu? Bence Freya kareflere sabana kulon kursun. Aha. Aha, yaxşı deyən. Kulonlardan... Yox, gözlə. Biz bu tərəfə gedirik. Kulonlardan danışır ki, bu kulon bizim sürdüyümüz itlərdir, bilirsiniz. Bundan bəziləri vəhşidir, bəziləri evcilləşdirilib. Buraydı, yox, bura nədir? Bura olmasın təsadüfən. Onsa qıraqdan görünəcək olsa. Yo, yo, bura deyil, bura deyil. Deyil, harada olmalıdır, buralarda. Buralarda haradaydı o? Burada deyəsən. Baba, bu ürəyi görürsünüz. Bu reseptin bir parçasıdır. Yadınızdadır, bizim əlavə bir tapşırığımız var. Va, gördünüz oradadır. Baba, gördünüz. Əlavə resept üçün nəsə... Yari anlat. Ailəsindən ayrıqdan sonra adı konamayan bir şeyin peşində diyar-diyar gəzmiş. Öncə yer görməsinə rağmen heç bir şey onu tətmin etməmişdi. Tək ki, bənzər bir şey arayan başqa bir gəzginlə tanışana qədər. Adamın adı Somurmuş. Son malzəməyə bulalım, gəl. Son malzəmə qaldı. Son malzəmə haradadır belə pis çıxmasın. Hazır olun, dayan, gözlə, sindir pox yer hələ ki, gözlə. Bu zırhdır, heç bunu, bu bizim gizli zırhımızdır, trolləri öldürəcəyik. Gözlə, bu deyil. Bu işlərdir, ürətim. Krallar rayı, yox, ateşdən doğan diyarlar boyunca. Bodur kavunu bul. Tarifdə Vanaheim. Vəsio. Vanaheimdə Bodur nə bilim nəyi var. Gözlə, onu da bildik. Bunu götürdük. Bax, fikir verin. Bunu buraxan hansısa bir adamdır, diyar-diyar gəzir. Diyar-diyar gəzəndən sonra heç nə onu məmnun eləmir, axırda başqa birindən tanış olur. Ondan sonra məmnun olur, Mimir axıra qədər danışmadı. Son malzəməyini də tapsa danışacaq. Oy da, havadakı balalara baxın, meduzan balaları. Və fikir verin, ürək çəkib, ürəyin içində də 2 dənə run çəkib, yəqin adlarıdır. O 2 dənə gezgin, yəqin ikinci gezgində qadın imiş.
aşk macerası falan, zırt pırt. O aptana deyəsən gördüm, gördüm. Amıxı gördüm. Amıxı gördüm, gözdə bu deyəsən buzdur. Sıx yuxarı. Bak bu ikinci trolldur. Sonra devam edərik. Davay, oyanamıq, dalaşırıq. Bjarg Stormer. Bunun adı Stormer'dır. Stormer, sən bilirsən, gəldim bir dəfə, gördüm. Niyə bunu belə eləmirəm ki? Belə, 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 bir dənə də belə, bir dənə də belə. Bak, mən də çırpa bilirəm, ayaq zat çırpmaqla deyilik, amıq. Ayaq zat çırpmaqla deyilik, sən kim ayaq qaldırsan? A, iki dəfə. Vay səni amıq, şərəfsiz, uğraş. Ayda, səhv elədim, mən niyə elədim ki, nə verdi mənə o? Gəl, Freya, sən görürsən onu, mən görmürəm. Arsio gördüm. Buna bax, gah iki dəfə vurur, gah çox vurur, gah az vurur amıq. Ayağına zada bax hələ bunun. Öl elə. Diz çöp bilət Kratosun qabağında. Uğraş. Hər zamanki kimi möhtəşəmdir. Götürdük. Yığ, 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 yığ. Jagger Stormer. Nə götürdüm ayda? Kaynaqlar, əbədi uyku taşları, poxox şuyur ama fikir verin. Pox ama gecə poxu da elə bil. Aha, qəşəy, mənə bir siz nəsə verdi əlavə, prosta mən ruhlar taş heykəlciyi. Sağlı ve hərəkət taşlarını kullanmaq, ruh çalma sağlar. Bu əsnada düşmanlara saldırma zam miqdarda sağlı öfkə yenilər. Oğraşdı, çox qəşən şey oxşuyur, prosta yer yoxdur taxmağa. Ya burada Alfheim onuru ilə Jotunheim onuru var, onları çıxartsam son saniyə kaçınma, qüvvət söhbəti falan azalır. İstəmirəm, bildim, qoy şey olsun, qalsın belə. Deyəm, bu belə, bu da belə getdi. Deyəm, bundan əlavə olaraq gedək görü cinnətkarın anasını ağlada bilirik, yoxsa o bizi mələdəcək burada. Deyəm, getdik. Cinnətkarlar xatırladım ki, hansısa krala tabi olan 12 dənə döyüşçüdür. İngiliz dilində adı Berserker'dir, Berserker. Və öyrəndiyimə görə onları öldürəndə üstündən Berserker zirehi çıxır. Hansı ki, oyunda ən güclü zirehlərdən biridir. Sadəcə olaraq hələ keç götürəmirik o zirehi. Sağ görüm qılıncı. Sağ. Hə. Hə, bu arada uşaqlar, maraqlı bir özəd. Lady Dimitrescu-nu xatırlayırsınız? Bu karakteri səsləndirən Lady Dimitrescu-dur. Yəni həmin adamın oyuncusu. Aha. Aha. Sən elə bildin məni. Ay yox. Amıq sənsən. Ay səni amıq. Gözlüyün. Şey dəyişmədim. Rolik. Spartalı öfkəsini götürə, yoxsa yiğitliyi? Gəlin, bir siz necə eləyəyin? Gəlin, bunu götürə, bir dəfə də can doldurmayla yoxlayaq. Görək, orada nə faydası olur. Deyəm, bu trolu oyatmaq üçündür. Qısa sürəli yaxın döyüş hasar bonusu sağlar. Steydir zehiri, qılıç savur, sonik etkisi altında düşman fazladan hasar verən 3 fazladan... A, sonik etkisi. Yaxşı söhbət oxşuyur. Biz siz necə? Biz siz nə mənada yaxşıdır? Mən Freya ilə şak oxları vururum, təzdən bunu vururum, hasar verəcək onlara. Şok dalğası yarat. Düşmanlara yönlən bir bifrost çakram fırlat. Öfkə artışı sağlar, yaxındakı düşmanları sərsəmlətmə uyğular. Deyən, gəlmi siz nə eləyəyin? Bunu eləyəyin. Bunu. Bunu hətta bir dəfən qaldıraq. İb bunu götürək. O belə risk. Aha. Aha. Aha, çatdırdım. Ay sənin ananı. Aa, yenmədi, yenmirsən bayaqdan.
Ala, sox çivə, köpək oğlu. Köpək qızı bilmirəm nə sən sən. Hansı cinsdənsən? Ana bax. Ana bax, ana bax, amıxa bax. Ayda, o yox. Ayda. Ay səni, bu çox uzaq döyüş döyüşür, başa düşsüz. Bu sən niyə uzaq döyüş döyüşsən, amıq? Sən kişi kimi döyüş, az. Al, az, sox çivə. Buna bax, yələmə şeydir, əsəb zad yığır öz üçün. Aha, bunun döyüş patterini dəyişəcək indi. Allah, məndə də belə söhbət var, bax. Xoşuna gəlirmi sən belə-belə eləsəm? Bu! Bu! Bu nə idi? Mən diriltmə daşım da yoxuymuş, Bula, mən diriltmə daşım yoxuymuş, mən hara yığılıb gəlmişəm onda belə? Bula, mən loxam ki, Mən diriltmə daşım nətər yoxdur? Mən harada istifadə elədim ki, diriltmə daşını? Bula. Onda gəlbsiz nə araq? Gedək birinci bura. Gedək daş alaq. Daş alaq. Zəif deyiləmi, səhv anlamayın. Burası daş yaxşıdır da. Birdən loxlayıram. Özümdə loxlanıram. Son momentdə ölürəm. Daşla dirildirəm. Biraz da əsəbimi ekonomi eləmiş olamdı. Bula, nəfis oldu ə. Amma yarıya qədər gətirdim də ilk dəfəyə. Pis deyil məncə. Nəzərə alsaq ki, 3 gündə oynamıram, yenə əlimdən pult düşüb. Vanaheimə bir dev gəldi deyirdin, aynən öylə. Adi gird, gird. Bifrat ışığı ilə diyarlar arasında nəmlə şimdilik bu qadar. Afraya təzə başlamışdı danışmağa, zayıb şimdilik bu qadar. Deməli, gözlə, gəl bura gedək, bura. Sürətdə, sürətdə olsun da, bir də o boyda yeri getməyək. Gedək oradan sonra oradakı birinci cinnətkarı öldürək, ondan sonra da o birisi cinnətkarı öldürək. Nə düşünürsünüz? Görək də görək hansı daha asandısa birinci onu öldürək. Amıq, daş ver mənə. Gözdə dayan, brox pox bir səndən bir yerdə, sənin ağzından gözdə. Üstün dirlik daşı ilə, üstünlüyü bir də basit, hər üstün. Neçə min? 50 min? Mən pulara xərcləmişəm. Keçən dəfə 100 min idi. Aha, bunu qaldıramıram, o heç. Kaos qılıncı deyən. Bunda da qaldırmalı bir şey yoxdur onsuzda. Həmən gedirsiniz. Bən ağaraq, durub baxaq, sifatla. Təcrübə mövcud. Təcrübəni, deyəni, təcrübə deyilsən, amma təcrübəni nəyə istifadə edəyim? Açacağım bir şey yoxdur. 11 min təcrübə, Freyan təcrübəsi var, yaxşı. Bu nə deyil? Sonic etkisi var. Bu nə deyil? Bosslarla döyüşdə bu istifadə olunur ya, yox, amma aldım da, nəyisə. Ümid edirəm ki, bosslarla döyüşlərdə o da elə bir şey eləyək Freya. Dayanında bura gedirik növbəti. Bir dənə bunu onu da gedək öldürək birinci. Gedək bunu öldürək, çalışacam daşı istifadə eləməyim. Çünki daşı istifadə eləyirəm, sonra bir də şey axtar. Sən deyək, bu dəmirçiləri. Vanaheimə bir dev gəldi, deyir axırıncı zəfə. Danış sonra nə oldu? Bir frost öyrətdi, hə, gördü. Freyr görür görməz ona tutulu qaldı. Gezmək həb can atardı və niyyətə ona nasıl yapacağını göstərəcək bir yermişdi, nə? Gezinib durdular işte, dünya ağacını baştan aşağı kəşf etdilər. Sonra gün gəldi. Gerdin gitməsi gərək idi, getməli idi Gerir. Frey çox incindi, onun yeri qazanmaq üçün böyük bir iş başarmaya yemin etdi. Gözünü yüksəklərə dikdi. Əfsanəvi kaynağın bulan ilk kişi olmağa faya qoydu. Cinnətkar məzarı taşı, da qardını al. Qardını nədə ala? Qardını nədə amıq? Davay, döyüşürük. Buradan da bir 4 dənəsi çıxacaq elə. Aha, yox, dana 2 dənə nədir? Ayda, can da bilmirəm nə qədəm alır. Babat alırlar.
Aa, 3 tanedirlər. Aha, bu nədir? Bu, peçi modun qoyacaqlar bunlar. Down. Bunlar onda belə. Aha. Yox. Yetini yetkiləşdirməyə vaxt tapdın sən, amıq. Aha, bunlar çoxdular, Amma buna baxın, birini yarısına qədər apardım, birini o bir yarısına apardım. Əslində döyə bilərəm, bunları. Gəlin bunu döyüm. Amma bilmirəm, yəqin ki səs çıxarmayacağım. Döyüşən vaxtı konsentrasiya olmağa çalışacağım bunları döyməyə. Çünki bunların zirehi əfsanəvi, möhtəşəm zirehdir. Mən istəmirəm oyunun sonunda bunların zirehini götürmək. Mən istəyirəm ki zirehi götürüm, daha tez daha güclü zirehlə oyuna gəlim sonra. Yəni oyun bitəndən sonra nə mənası var zirehin? Aha. Aha, bak bu nədir? Bak eləyirsən, bak Kratos. Aha! Belə şey olmaz axı. Aha, canımı doldurdum, sırazda aldı canımı. Olmadı axı, bu elə saplayırsınız bayaqdan. Aha. Nəsə, söhbət xoşuma gəlmədi. Bunlarla ancaq məsafədən döyüşmək. Buna bax. Biri döyüşür, o birisi döyüşür, o birisi döyüşür. Dalbadal döyüşür hamısı. Bunlarla ancaq məsafədən gözləyin, öyrəşəcəm bunlarla dalaşmağa. Belə şeyim olur. Ya məndə mi problem var nəsə canda ya? Bizsiz kamerada rahat deyil, kamerada rahat deyil. Baba bilmirəm, bax. Aha, az qa... Aha, baş sənin ananı. Vay sənin ananı. Nəsə gəldi buradakı amığı öldürməyə. Bunu yarımçıq öldürmüşdü. Yenə davam edir öldürməyə. Bu amıq asandır. Yeah.
Bu amıq da belə getdi. Getdi Dimitrescu. Şərəfsizlər, Leyla adını nə cürətlə zikr edirlər? Leyrəmi? İlk kez eşitirəm. Zamanında sanatçılar və ozanlar yetişdirən barışıqlı bir krallıq. Nə yazıq ki, bir yerə yeksən oldu. Cinnətkarın əlindən. Onların və adı batasıca kralları Hrolfun. Düşündükcə nə qədər kanım qaldıysa beynimə sıçrayır. Aslən buralısan elə. Zaten qazandıq, yolumuza baxsa olmazmı? Bu yükü tək başına sırtına yılamaq zorunda deyilsin. Bizim yükün çoğunu sən sırtlanıyorsun zaten. Gerek de duygusal yükün mənə qalsın. Deməli, oha. Balta sapı tapdıq. Şans, oh, hər şey azaldır ki bu. Diyar değişimi tiklər. Diyar değişimi? Yaxşı söhbətə, oy, nə qəşəkdə ola. Vid fasonu qəşəkdir, amma yax. Yax, bilsiz niyə, buna bax. 22, 17, 17, 16, 16 əl şansı da şahı salır. Runiqla dolumu artırır, amma nəyisə, lazım deyil bu bizə. Qobidən görə başqa nə verilir bizə? Sərtləşdirilmiş kalıntı, ürətin parçası. Bu nədir? Bağlı dəri, bu nədir bəs? Aha. Yaxşı. Bu da belə. Mənə zirih vermədi. Niyə? Zirih parçası istəyirəm mən. Yalandan peçimizə odun qoydular, sonra da gələ itlər ara getdi. Nəsə, azından birini öldürdük. Qalır bu diyarda o 2 dənə qalan 2 dənəsi. Nəsə, əlim dəydi, getdi sindirin evinə. Artıq Heimdala haqlayacaq bir silahım var, evet, təbii hala plan buydusa deyir. Budur. Oğlumu qoruyacağım. O zaman başdakı rangdırıqdan sakınma, planımız hafifdən gümə getdi. Nətəri Odin'a bağlı. Mən də narahat edən bu deyir. Bax, qardaşım, haqqında söylədikləri sözlərinin mənası yoxdur. Doğru, amma öz konusunda boşa dəhdi çaymaz. Yaxşıca düşünməli yenidən deyir. Onu sonra düşünürsən. Bakalım, Sindirin şansı yavər getmişmi? Deməli, əlim dəydi. Gedirdim şeylərin yanına, bu, o birisi cinnətkarların yanına. Əlim dəydi, Sindirin evinə getdi. Ona görə getdi, day Sindirin evinə. Yəqin nəsə trigger olacaq burada, hansısa səhnə. Ya yox. Qoy görə Ratatoskr nə deyir bizdə burada ara. Bakın Lidvim işində kimlər irələmə qayd etmiş. Hadi can. Patrona göstər. Nə deyirsən? Çağır görün bu Ratatoskr. Hə. Hala. Bəbəbə baxcılı işin. Ay işdə bunu buldum deyir. Dördünü bıraxdıq. Yerlərində duramırlar deyir ha. Şunu bil ki, Nidhogg konusunda seçeneğimiz yok idi. Hepsi Odin'in suçu. O yöz sözde Yüce Babanın bu elm trajedikleri rolünü gayet farkındayım deyir. Ne yazık ki yaptıklarını telafi etmesini beklemirim. Her tanrı öyle sizin gibi geçmişteki hatalarını düzeltmeye yanaşmaz. İşte böyle Lindelun Mirror yuvarlarını döndürmeye devam. Aa, bu işi bilir ki bizi öldürmüşü ya. Aa, bu işi bilir ki biz eləmişik bunu, ona görə də şeydir, deyir ki, yəni bilirəm Odin'in suçudur, hər tanrı öz elədiyi qələti düzəltməz də, yəni sənin kimi, sən düzəltsən axı, keçmişdəki şeyləri, düzəltməyə çalışırdı azından. Ona görə də heç bir şey, bu bilir yəni. İkisi qalıbdır, ikisi də bildiyim qədər Vanaheim'dədir. Deyir, təcrübəm mövcuddur, gözlə, təcrübəm var. Təcrübəm var, amma kimindir? Mənim, Freya'nın deyil. Aha, da gəldi, hey, gəl də mızrağı gör. Bax, nə yaptıq. Hə, buna indi göstərəcəyə, mızrağı, al mızrağı. Asıl olayı yapsana. Şuna bakar mısın, deyir, ooo. Birinci sinif oğlu, pervi klasla zordur, yəni, hər halə ayıbsan, deyir. Ayıb olur. Asgard'a gedən bir yol buldun mu? Pek sayılmaz. Birkaç fikrim vardı ama heç biri tutmadı, işlemedi. Kardeşim, Asgard'da yol yoksa ne yapacağız? Bilmirəm. Düşünməliyim. Yoruldum. O, Kratos da yorularmış. İstirahat et. İstirahat et. İlk dəfə görürəm ki, Kratos yani istirahat eləmək söhbəti ağzına alır. Bizdə budur, qüvvətlə savunma verir, amma burada fırlatan mızrağı patlatmaq üçün ortaşan o qüvvət versin. Bu nədir bizdəki bəs? Mızrağın kombasına sonuna sarıcı dalga ekilər.
Bu nədir? Yanan və don. Bu daha yaxşı söhbətdir. Qalsın hələ ki. Bu gəhə runik. Uf, runiki nə qədər mazaldır bu. No vidi qəşəngdir deyim sizə bax belə. Bıçaq oxşuyur. Bizdəki indi budur. Taxta. İlk götürdüklərimizdəndir. Gözlə. Özəl əşya. Gözlə, gözlə, gözlə. Özəl əşyalarda nə var? Kaynaqlar. Cinnətkarların diriliş taşı. Ölmüş birini az miqdar sağlıq tam öfkə elə həyata döndürən büyülü bir taş. Yerdəykən düyməsinə basaraq yoldaşının səni diriltib savaşda. Oha, bu daha yaxşıdır cinnətkarın diriliş taşı. Cinnətkar dediyim ki, berserker deməkdir. Berserker də güc istifadə edir. Nəysə, az miqdar sağlıq. Ay, yox, büyük miqdar sağlıq. Bu lazım deyil mənə, bunu sat. Ay, blə. Ay da gözlə nə oldu? Deyən, deyən, özəl əşyalara get görüm. Efsunlar. Bifrost devası. Ay, bu neyinirəm, deyən, deyən, mən bunu nətər satım? Sat. Cinnətkarın diriliş sat. Da lazım deyil. Neyse, 2500 yana getdik. No, belə deyim də sizə, o bizə can, tam öfkəni verir. Və yarı can verir. Yoxsa satmazdım mı? Yoxsa lox kimi satdım yenə. Havaya 2500 satdım. Yoxsa diriliş daşımı götürüm. Məntiqi fikirləşirəm. Fikirləşirəm ki, amma belə deyim. Bu daha bu yaxşı söhbətdir. Amma bu bilirsiniz ha nə vaxt yaxşı söhbətdir. Mən onsa döyüş vaxtı canımı artıra bilmirəm. Döyüş vaxtı mənə... Bak, bu söhbət var burada. Bak, bu. Yox, gözlüyün deyəcəm. Bak, bu. Bu mənası söhbətdir. Bak, yiğitliyi götmüşəm, çox mənası söhbətdir. Ya belə eləsək, belə eləsək. Yəni, bak, bu yetenekləri Spartan öfkəsi, Spartalı öfkəsi ilə hiddət. Hiddəti götürsək, bak, bunu. Hiddətlə bir yerdə, hiddətlə bir yerdə şey sərf eləyir. Bak, indi bizim götürdüyümüz cinnətkar taşı. Çünki can doldurmaya çatdıra bilmirik prosto. Yəni, can doldurana qədər rəqib gəlib vurur. Belə bosslarda sərf eləmir, amma belə normal oyunda sərf eləyər. Başı qoy stolun üstünə. Cibindəkiləri çıxar stolun üstünə at. Bilirsin, onun şeyi. Hara yatsan, qardaşım? Yatmağa. Yəni, artıq körləməsinə irəliyib Ragnarökə toslamamaya umacağıza. Planım bu. Soğuk çivə bilət. Aha, deyim sizə söhbət nə olacaq burada. Ayda, bana bax, nətər yorulub seç, vicinə deyil, nə silah, nətər, harda. Atır hamısını yerə prost. Bunu amma atmadı. Baltanın xüsusi mənası var onun için, çünki arvadının baltasıdır, onu sakitcə qoyacaq. Da şey kimi yerə çırpmayacaq, o birisi qılınçlar kimi. Mən sizə deyim nədir? Burada keçi deyirlər və atıra ilə oynayırıq. Hoppa. Kratos çoxdan da lüt görmürdük. Belə bir şey çıxmasın. Nə armağa çalışırsan sən canı? Təsəvvürsüz indi gücünü bərpa eləyir falan. Sən demə nəyəsə qıfıla qoyubmuş. Onu qıfıla açır zad eləyir. Hə? Tanrı güclərini qaytarır zat. Zor olar ama. Bilirsiniz də belə bir məsələ var. Yunan tanrıları yaşdaşdıqca daha güclü olur. Şimal tanrılarına fərqli olaraq, Skandinav tanrılarından fərqli olaraq. Zevs məsəl üçün neçə min il yaşayıb, yəni yaşlıydı da. Hə, söndürdü. Zevs yaşlıydı məsəl üçün, çox güclüydü də. Kratos da gör, onu belə yaşayıb keçib yəni. No, bəlkə o qədər yaşamaz, no, yəni sözümün canını başa düşdünüz də siz. Yaşlaşdıqca güzləşir. Sadəcə olaraq, mən oxuduğuma görə, deyə doğrusu, oyunu yaradanların yazdıqlarına görə, Kratos özü öz oğlunu öz yolu ilə aparmaq istəmir, deyə, yəni döyüş tanrısı yolu ilə. Ona görə nə öz gücünü tam göstərir, nə də ki, həmən vəhşilikləri təkrar eləməyə çalışır, yəni səhvlərini. Əslində, burada mənə məntiqsizlik gəlir. Niyə? Çünki sənə oğlunu oğrayıblar. Bu gözünü işlət, bas, çırt, dağıt, məhv elə tanrılarını.
Yəqin ki Kratosun yolu budur da. Ha, Atreya ilə oynayırıq. 100% əminəm ki Atreya ilə oynayırıq. Ya yox. Yox. Hala yenə şey Fey'in yanına gəldik. Kratos. Kratos. Fey qəşəq qız imiş. Yaxşısan? Hmm. Aha. Qaldırdıq bunu. Hara? Aparırıq arasa. Bu bunun xatirələridir yoxsa keçmişin? Oh, kravatın azadı bunlar. Baban gitmənə çox həvəsli gibidir, ha? Shall we then? Gidelim o zaman. Hara gedirik ki? Bura haradır bu şey? Təbii ki xəritəni göstərməyəcək. Mən nəyə ümidli basırdım xəritəni? Bunlar arada tanış olublar. Mənə çox maraqlıdır. Və necə tanış olublar yəni? Ki Yunan tanrısından bu nə bilmək? Qorxmayıb bundan. Dalğalar nasıl ufaklıq güzəl mi? Babanla bu nəhri çox sıx keçərik. Söhbən tutanmırmam. Yəni bu nəyini bəyənib bu Fey Kratosun? Büyüncə kürəyin başına sən keçərsin. Vahşi ormanın dərinliklərində yaşayırıq. Midgarda ən gözəl meşədir. Orman meşədir türlərdə. Bilməyənlər üçün. Burası güvənli və sakitdir. Çoxlu ov var, heç bir heç nə də əsihliyin olmaz. Aha. Yaxşı. Babanla ilk tanışdığımız yerə yaxlaşdıq. A, baba qəşə söhbət. Harda tanış olduz. Bir-birimizin kəlləsini uçuracaqdıq. Gərçə sonra pek iyi bir huylu oldu. Yəni sayılır. Sana geldin gelince. Yani ağzın açılmır yani, sesin çıkmır yani, danışmır sanem. Ne? Kratos həmişəki mi? Öküz kimi. Geldik. Ver baxım görüm uşağıma. Konuşmaya məndən öyrənəcəksin belli oldu. Baban da avlanmayı öyrətir. Deyir ola bilər, ola bilər avlamağı da mən öyrətdim. Çünki babanın yaxşı bacardığı tək şey xoruldamaqdır, homurdamaq eləmək yəni. Oğluna söyləyəcək bir şeyin yoxmu? Nə deyim ki, fake. Bir şeydir. Bırak səsini tanısın. Səni tanısın. Ver quzağıma. Az şey bilməsi onun yararına. Xiyarsan Kratos. Bilgi hər zaman yük deyil o. Amıx. Amıxı mən ala belədim. Elə şey demədi. Qoca savaş tanrısı kendi uşağına deyə bilir. Öz uşağından mı qorxar? Oğlumuzdan qorxmuram, Fey. Mən ona görə qorxuram. Yəni onun üçün qorxuram. Onun haqqında qorxuram. Nəm necə deyim, başa düşdüz yəni. O masumdur deyir. Biz öz məğlub səhvlərimiz məğlubiyyətimiz deyilik. Eskidən olduğumuz adamlar deyilik. Daha yaxşı olmalıyıq. Must be better. O birinci bölümdə oğlu üzr istəyəndə Atrey Kratosdan. Kratos ona cavab verir ki, don't be sorry, be better. Yəni, üzr istəmə, daha yaxşı ol. İndi bu da deyir ki, daha yaxşı ol. Demək, bundan götürmüş o sözü. Biz daha yaxşı olmalıyıq. Keçmişdə olan adamlar deyilik.
öz məğlubiyyətimizi, uğursuzluğumuzu şey eləməməliyik. İrəli aparmamalıyıq özümüzdən. Saxlamamalıdır bizi o. Neyse, söz başa düşdü. Atreus. Bizim gələcəyimizdir. Ona yaxşı bax, Kratos. Və buna yeməyi zadı kim verəcəyiz? Oğlumuzu qoru. Aa, yuxu da hamısı da, yəni məlum məsələ. Kratos vicdanınla oynayırlar prosta. Aha. Sakitləş qoca, sakitləş. Kabusuydu, görüntüydü, bilmir nədir be yani. Aha. Şo elə dincəldiyimiz bu oldu. Bu nədir ki? Niyə belə eləyir ki? Qapı yox olub. Qapı yox olub. Diyan, nə baş verir? Tam temanı tutmadım. Bu niyə qırır divarı? Ha, sır keçir üçün. Dedim də Atreyla oynayacaq. Duvarın günahı nədir deyir? Fokuslamağa çalışıyorum. Babam öyrətmişdi. Kömək eləyir. Elə də yox. Bəy, nəyə fokuslansan amıq? Duyğularımı hakim olmağa. Heimdall sakinliyimi bozmağa çalışır. Heimdall amıqdır çünki. Trud, hey Trud. Trud bu, sakin ol. Mənsiz təlim mi? Təlim yapmaq iyi fikir mi? Yəni, əlbəttə güzel fikir, amma annen öyrənirsə qızmaz mı, həsəbləşməz mi? Yaxşı məsələdir, amma bunu düşünmüşdün mü? Yox, düşünməmişdim. Babam səni görmək istəyir. Ha, böyük baban, əlbəttə Odin. O zaman bunu al və Sifə, Lady Sifə saygılarımı ilət. Atreus, görüşürüz. Və Trud. Sağ ol, Trud. Midgardlı çocuklar çox tuhaf. Tuhaflıq bəzən yaxşıdır. Bu yandakı quş teleport kimi bir şeydi. Ara baxırsa ora perevod eləyirdi adamı. Gördün? Trud əbil Thor'dan anasının ortaq bir şeydi. Biraz ondan, biraz bundan. Büyük babam çalışma odasında. Sonra görüşür müyüz? Hə, ona içki gətirdi, verdi. Yoxsa nə? Maskanın bir hissəsi qalıb elə, yoxsa? Nəysə, gözdə. Burada nəsə var. Çalışma odasında Odin'i bul. Gözdə bulalıq, Odin qaçmır. Qubdan görə nəyimiz var? Aha, bunun səviyyəsi maksimumdur. Azir yayını da qaldıra bilər, amma Yıldırasir nəminə kərəstəsi istəyir. Aha, cinnətkarın diriliş taşı. Aa, daşlar ortaqdır. Mühim okları artırılmış durum hasarı verir. Mühür cəzası, sonik uyum. Neyse, hələ ki bir dənə şey istifadə edə bilirik, belə başa düşürüm. Neyse, getdik. Getdik. Biz sonik oxlarla çox... Daha doğrusu büyülüyü ilə eləyirdi, amma büyülü Kratosla döyüşən vaxtı yaxşıdır. Yəni Kratosla Freya bir yerdə olanda. Sonik oxlar məhz Atreya ilə oynayanda yaxşıdır.
Kulağa sırıq. Aman böyüyəm. Si, məsələ yaş deyil. O zaman nə? Çünki Magni və Modi bu yaşdaykən ölümlərinə gidən yola girdilər. Başa düşmürəm deyir. Heç yoxlamadın ki, yox başa düşməyə. O zaman kömək elə. Niyə eyni yolda yürməyə həvəslisən? Həm də o uşaqla. Şu konu deyil, bu benim hayalim. Səni heç... Sən çiftçi kızı deyilsən. Bir eyzirik. Hayallerimiz deyil, görevlerimiz var. Sən də buna göre davranmalısın. Bəzən səndən nifrət edirəm. Qaçaq, qaçaq, qaçaq. Qapını açıb eləyər birdən riski. Qulağımız dağılır. Kız döyüşçü olmaq istəyir, anası atası istəmir. Odun burada yox. Kütüphanədədir yəqin ki. Aç görüm. Kütüphaniye bax. Başa düşmürəm. Maska. Oğullarımı öldürən devi bir aya gətirmən. Nədən? Ben açıqlarım da sən anlamazsın. Karının dolduruşuna gəlmə. Karlan yarın aklın da gidəcək. Məsələ onunla ilgi deyil. Arvadın deyir beyni yiyir. Evet, yetersizliyinlə ilgili. Onları kabul et və sus. Deyir, get, indi bir şeyler qır. Həvət, keyf elə. Sənə sərxoş halını daha çox xoş deyirəm. Sərxoş halında ağlı başında olmur çünkü. Biraz da gülməli olur. Nihayet sözdüm. İlk dev Ymir'i öldürdüğün yer burası. Değil mi? Ymir'i burada öldürüb ilk defa Odin. Düzdü. Söyləsənə. He was more a force of nature, a vessel of power. I was young, foolish. Nəysə, Ymir'i öldürməkdən danışır da. Hekayəyə görə çünki Ymir'i öldürür Odin. Ymir'dən digər tanrılar, nəysə, qanından dünya yaranır. Zırt, Midgard falan, Alfheim falan dünyalar göy onunla yaranır. Burada da Ymir'i bu mağara Ymir'i öldürdüyü yerdir. Odin də indi izah... Niyə dayandırdım? Çünki çatdıramıram. Odin də indi izah eləyir ki, bəs gənc idim, zavan idim, o da hayal şey, doğa gücüydü, yəni bir varlıq kimi bir şey deyil. Yəni varlıq bizim qavradığımız o div varlığı kimi insana oxşar varlıq deyildi, humanoid deyildi. Yəni nəsə belə doğal gücüydü falan, nəsə onu danışır. Dünyayı yaxşılaşdırmaq üçün bir fürsat gördüm deyir. Səni acımasız da görür, amma yapmalı olduğum şeyi eləmişəm özümü qorumaq üçün. Quzğun nə zordur, gözünə bax. Evini niye burada qurdun? Orada ne var? Sənə güvənəcəksəm, izah edirəm de, səbir ol. Ymir'in ölümünün ardından bir şey gördüm. Yarağı. Mühtemelen gerçəkliyin doğduğu yer. İşinə baxdığımda bir şey vardı, o da mənə baxırdı. Fısıldayırdı. Aklımı ağlamayacağı şeylerdi ama gerçək olduğunu bilirəm. Məni kör edincə her şey bitti dedim. Bir daha içine bakamam sandım. Sonra bunu tapdım. Ənində sonunda məni cavablara götürəcəyini bilirdim. Oha! Görürsən, bala. Yola çıxdığımda yolumu bilməm. Mənim için bir Valhalla yox. Ragnarok bir son olamaz. Bundan fazlası olduğunu bilməliyəm. Mənə nə olacağını bilməliyəm. Evet, həqiqət budur. Sağlam gözüm üstünə yemin edərim. Həqiqət budur. Nəsə, Odin sualları var, cavab tapmaq istəyir. Həmişə kimi, Odin bilirsə də biliyə... Buradakı mətn, soğuk bir nəfəs deyir. Nəfəs, rüzgar, kəsin Helheim. Demək Helheim. Başa düşürəm. Sana eşlik edəcək kişiyi də buldum. Bilirəm. Kimi? Sif? Trud. Heimdall demədən olar. Ha, Trud. Qəşək. Bu işin üstəsindən gələcəyinizə inanıram. Gözün arxada qalmasın deyir. Narahat olma. Əmin ol bizdən. Sakın batırma deyir. Söyləməyi unutdum. Heimdall da gələcək. Ay, sənin ananı. Aa, nə böyük şərəf. Hepimiz için.
Nəzir zəhləmək, yavaş yavaş bir dur. Helheimin dondurucu soğuğuna bunsuz girmək istəməzsən, deyir. Sizi sıcaq tutar. Dəyməz. Mimir, Odin bilə Helheimin soğuğuna dayanmamız demişdi. O yaşlı keçinə hər sözünə inanır mısın? Trud, az qardaşına ilk çıxışın Helheim olmasını üzüldüm. Məraq etmə, bu işi qotaracağız, nəsə deyir. Dizginsiz Hel. Bəbək bakıcılığına bayılsam da, baba ülkə babası üçün başqa işlərim var. Başınız sıxışırsa fəryat edin və ya cəsədlərinizi yerini bilim. Ay, götün təkid deyir, şu maske parçasını bulalım. Trud pis deyil, öz aramızdır. Trud fason olaraq, belə figuru olaraq Thor'a oxşasa da xarici görünüşdən anasını oxşuyur. Belə. Nəysə, nəhayət Helheimə qayıtdıq. Helheimdə burada yekə quş olmalı idi arxa fonda hardasa. O da bu arada o da geriyə qalan divlərdən biridir. Quş ordadımı? Odumu quş? Baba görürsüz qanadlarını, deyəsən odur. Nəysə, burada bir böyük quş vardı birinci bölümdə. Burada indi görünmür, yəni keçəndə görünəcək. Həmən o da divlərdən biriydi. Bu arada sizə bir maraqlı qeyd. Birinci qadafvarda gəmi gedəndə son moment biz Helheimdən çıxan vaxtı gəmi elə bil külək olmur, yavaşlayır. Quş qanadlarını çırpır, gəmini sürətləndirir. Orada kiçik bir detalda hansısa ki, hamı hər adam fikir vermir. No, baxsaz, yəni ki, keçilməyə ya oyuna. Görəcəksiniz ki, orada quş qanadını qaldırır, çırpır, onları yola salır bir növ. Yəni, pisliyimizi istəmirdi o quş. Və bu arada bir dənə də məsələ, o quş bosslardan biri olmalı imiş, sadəcə qadaflara yazan vaxtı, yaradan vaxtı vaxt çatdırmayıblar, ona görə siliblər boss kimi. Sadəcə belə bir karakter idi. Nəsə, Helheimə gəldi, Heimdall dedi ki, mənim başqa işlərim var, nə olsun, Yüce Baba bura təyin elədi məni. Deyir, ölü və eləsəz, qışqırın son moment, bilinməyidləriniz ardadır. Heimdall başım göftün təkidir. Trud demiş. Biz isə maskanın başqa hissəsini tapırıq. Nihayət gərçək Valkür uzmanının yanında hünərlərimi... Hel yürənlər Valkürlərinin yanında heç bir şeydir. Ayrıca bana inanmadığını fikirləşirdim. Hə, bizə deyir ki, Valkür bilicisi sən sənim. Çünki Valkürlərlə dalaşmışıq axı. Deyir, elə test eləyə bilərəm sənin yanında öz bacarığımı. Aha, nə? Nəysə, bu da şeylə döyüşür, tokla. Qəşək. Bu da belə. Ha, Trud'a əmr zad verə bildi ya. Ha, gördünüz? Trud'a əmr verə bildik. Qəşəng. Onu bildik, deyən. Bunu götürmək istəyirəm, getdik. Bir gün olsun, Valkürlə savaşdığına inanıram. Asıl inanmadığım büyük babamın onun Midgard'a kasavət səbəb olması, tüm devləri öldürtməsi. Aslında bayağı bir şey. Nəysə, deyir, sənə inanıram Valkürlərlə dalaşdığınca, amma inanmıram ki, babam bütün divləri öldürtdürüb, Thor öldürüb bütün divləri. Yəni, olanlardan xəbəri yoxdur. Midgard'ın içinə bəhməz elədiyini, bütün bu şeylərdən deyir, xəbərim yoxdur. Yəni, inanmıram daha doğrusu. Bu, məlum məsələdir də, yəni. Bəlkə bu, bizə kömək elədi son döyüşdə, de, kim bilir. Daha çox həl yürəyənlər, məndə deyir. Öylə durub izləyəcəkmisən, deyir, dalaş. Nəsə, xırda-xırda mənasız yazılar da tərcümə eləməyəcəm, özünüz görürsünüz də yəni. Karabasan. Aha, Karabasanı öldür, pabura çıxı. Ha, yox, bunlar mən öldürməli. Oh, belə şey məndə də var. Aa, niyə? Oha, kurda mı dönüşürsən? Ha. Ayda, əlim dəydi, getdi. Başqa babamın başqa suçları var idi, pis-pis. Vanaheimdə qılıçdan keçirə, Tiri işgəncə elədi. Groa'yı öldürdü, Ymir öldürdü. Pəlkə sən haradan eşitdin? Frey və Mimir izah elədi. Hə, xayni edən eski karısı ilə ikinci eski danışmanı yəni, başa çıxdım. Bax, mənə inanmırsan sən, amma... Evet, inanmıram. Ya saçmalayırsan, ya da ona yardım edəcək qədər ikiyüzlüsən. Ya ona görə missiya poxstanaq. Trud axıra qədər güvənmir bizə, axıra qədər də dostumuz deyil. Quş var, buralarda görünür. Yox, hələ görünmür. Bura nə deyib? Vad gelmir rihtimları. Düz gedir, hə? Maska yanır. Maska yanırsa düz gedirik. Quş yoxdur, quş görünmür. Yəqin elə yerdəyək ki, quş görünmür. Zaten gəmilər var. Getdi.
Burada da nəsə var. Nə qədər ölü var hala? Hamısının yanında da gümüş. Pulsuz parasız gəlməyiblər. Maskeyi kullanmaq üçün. Ora getməliyik də məlum məsələ. Çıxmaz yol. Maske burayı mı göstərir? Ha, geri dönərim geri. Başqa bir yol taparıq. Yəni burada nəsə temalar olmalıdır keçməyə. Elə şey mi olar? Kimdən? Kimdən dalaşır? Gördün mü? Həl yürüyənlər. Ha, deməli düz yoldayıq deyir. Bir bunlara süper gücünü işlət gör. Ha, bu qılıncın süper gücüdür. Qılıncın süper gücüymüş. Biz qılınca əmir verə bilirik. Truda əmir vermirik. Başa düşdüm. Da belə. Aha, qəşək. Qılınc qəşək söhbətdir əslində. Və belə arada və belə əmirlər verə bilirik. Vursun dalğaları zadı. Dalğa zad vurur. Və belə. Mən deyə bilərdim, trud vurur həmən dalğaları. Daha mı bizi Loki deyə tanıyır. Aha. Dan R1. Ha, 3 dənə vururduq, elə mi? Başa düşdüm. Oha, ohamıq. Ohamıq. Ha, bax belə bir şeyimiz də vardı. Keçən dəfə açdıq amma istifadə eləməmişik. Quş söhbəti qəşə söhbətdir. Çoxlu rəqib olanda sərf eləyir. Tək rəqib olanda sərf eləmir. Belə başa düşdüm, düzdürmü? Bu da belə. Heyf qılınc bizdə qalmayacaq, bu ikinci qılınc. Və mənə çox maraqlıdır. Odin dedi ki, qılıncın içində ruh var. Yoxdur daha doğrusu. Ya da ki, başa düşmədiyi bir şey var. Bizim bilib, onu bilmədiyi, başa düşmədiyi. Aa, orada deyir bir deşik var. Nə deşik? Gözləyirəm. Nə var indi? Koca kasayı kullana bilir miyiz? Nə kasa? Nə danışsın? Hə, bunu deyirik tələyə. Hə, məndə. Həll eləyər. Hə, təbii ki, təbii ki, də var. Şey, küs deyiliyiz elə qaliba. Bəlkə ailələrimiz düşmən olmaq zorundadır. Amma biz küsülü deyirik, amma biz deyilik. Səbəb yoxdur. Səbəbimiz yox deyirik küsməyə. Məncə, bu günün birində böyük bir valkür olacaqsın. Kerçi ödüm kopuyor amma. Benim için anlamı büyük, sağ ol. Neyse, maske parçasına dönelim. Yay kabiliyeti, bu nədir? Bizdəki indi budur, ha? Yaxşı söhbət deyil, bu da yaxşıdır. Aa, bu da maraqlıdır, bunu götürək. Bunun səviyyəsi deyən, yetənəklərimiz də var. Aa, deyən, ya, 4000 xalımız var, niyə gücləndirmirik? Burada da bu var, bu nədir? Bu nədir burada? Kurt kapanı. Allah, bu Kratos'dan olan bacarıqdır. Nəysə götürdük. 4 dənə zırh. Runik çağrı. Doğan pikesi. Bu nə idi? Hə, bu quşlar. Bu nə verir? Sayını artırır. Gəlin bunu götürək heç bir şey. Hələ ki o daha yaxşıdır. Nəysə, biz buna dedik ki, Valkür olacaqsan yaxşı gələcəkdə. O da deyir ki, hə, çox sağ ol da, ya, mənim üçün önəmli idi bu sözlər. Bunun qılığına girəcək, bu bizim tərəfimizdə olacaq, sonra həqiqəti öyrənəcək, bizə kömək eləyəcək. Mənim təxminim budur, yəni. Ya da ikinci variant, heç biri olmayacaq, döyüşdə öləcək. Aha. Buradan da keçə bilmərik, nə eləyəcək? Bilməm, amma içimdən bir səs yanıt burada deyir. Yəni də bunları partladırıq. Gördüyüm, bunları partlattıq, heç nə vermir, amma bunu eləyəcəyik. Gördüyüm, bir yay da ben bulmalıyım deyir. Bulması kolay. Attığım vurmaq işin zor kısmı. Aa, deyir, belki ilk oxçu valkür oldum, öyrədərsən ox atmağı deyir. Ox tapmaq bir tərəf. Deyən, söhbəti tutdum da buradan sonra... Aa, mən də deyirəm nə. Çıxış yolumuz ola bilər. Aşağı inib bir yoxlayaq görək. Yoxlayaq, gedək orada da bu şeylər gəlsin, amıqlar. Yəni döyüşək onlarla da. Elə deyil. Sadəcə o bir tərəfə getmək istəyirəm mən. Ora nə tər gedəcəyik bəs? Ha, yəqin o tərəfdən aşağıdır. Yoxsa nə? Buradan sonra nə? Hə, vəsə o. Şimdi sağa.
Hə, bu burada, hə, bir şey başa düşdüm. Dedim də amıqlarla dalaşacaq burada. Demişdim ya, yox. Nə var, hələ uzaqdan tüpürənə bax. Dirol atıb ağzına öz şey nəfəsi ilə, nanəli nəfəsi ilə tüpürür oradan uzaqdan bura. Aha, bax, o xoşuma gəlmədi, bax. Belə eləyək, peşin. Ona yox, o birisinə vurmaq lazım idi, no, yaxşı. Ay sağ, baba, elə. Davay, onu döşə. Döşə ona. Buna döşəmək lazımdır, trut. Trut, az, amıq, vur, dana döşə buna, döşə. Bu amıqın yekəsidir, bunu ancaq belə birinci oxla döşəyəsən. Sonra da böyle tüyləri müyüpədi deyir. Çox qorxuludur. Ay budur, bu yolla kapalıdır. Gözlə də burada başqa yol var da, az səbirli ol. Gözəl, gidəlim, gözlə. Gözəl, amma gidəlim, amma sonra gidəlim. Gözlə, görüm, buralarda nə var? Buralarda bir şey olmamış olmaz, sandıqlar var. Burada da nəsə var bəlkə. Belə elə-belə gəzərəm, bəlkə içindən nəsə çıxdı, önəmli bir şey. Bura o bir tərəfdən açılmalıdır, başa düşdüm. Maska nə deyir? Yolda bunca yapı varkən maske biraz saçmalıyır deyir. Amma qaliba doğru yoldayıq. Qaliba? Deyir, düşünürəm ki, düz yoldayıq. Yaxşı, getdi yediyəm. Yildrasil kərəstəsi, kaya kərəstəsi. Kərəstə nədir, bilmirəm, alt rəylərdə yazarsa da kərəstə nədir. Quş hanı, quş hələ də görünmür. Bilirsiniz də, bu nəhən yuvarlıqlara qarşı bir fetişim var. Yoxdur quş. Divlər, hanı divlərdən, sona qalan divlərdən biri. Görəsən o, Surtur'un sevgilisi olmalıydı bir dənə div. Div, buz divi. Görəsən bu deyil. Çünki burada hər şey buzdur. Yəqin dedim bəlkə quşdu həmən o Surtur'un sevgilisi. Nəm ola bilər. Yəni, hələ ki bilmirik. Quşun adını çünki bəlkə də demişdi, amma Mimiryama yadından çıxıb da yücək. Aha, tüpürdü üzümüzə gözdə. Aha, insan kişisən də gör, hə? Gözdə, bir dənə daha səbir ol. Bu da belə. Heç vaxt sərf eləm. Ah, sandıq. Bu tərəfdən mı idi? Şey, evet. Mənimlə məzələnsən, əmıq. Bu iş yaxşı getməlidir, ailəmə kendimi sübut eləməliyəm. Bilirəm, mən də həmsinəm. İkimiz də yəni. Sən ailənə də yəni. Parçalanmış runga şey. 40 dənə özdə, nə az, nə çox. Bu tərəfə getməliyik, vəsə, başa düşdüm. Maskeyi kullanmaq üçün düyməsinə bax. Hə, nə oldu? Qalba buradan. Hə, aç görüm. Buranı da açamıyorsun, elə düşük. Dur, sənə açım. Bir şey baya dirənir ama. Trud, içeride bir şey var. Oldu. Vso. Güzel, neyi vurdunsa yeri yardı keçdir. Geri qaydaq baxaq. Yaxşı. Annemi anlattım durdum. Baban nasıl bəs? Çətin adamdır. Məni bir qəlibə soxmağa çalışır. Amma inanmıram, başa düşür. Amma inanmıram, əmin deyiləm ki, həmən mənim də o qəlib. Bir də mən istədiyimi bilmir, deyir. Aha, nəyisə, getdik. Dava. O! Sən kimsən, amıq? Sən nə yekəsən belə? Arva drift nədə, la? Yazığı bir kündə soxduq. Eşşək balası kimi çırpdıq. Farkini, davay, dalva dalamsa ondan. Farkini, parkivu. Vso, bir də bu qaldı, hə? Ya, bir dənə də qaldı. Davay, döşə, qılınç, döşə. Vso, va, amıqsan sən. Hələ buna. Cibindən nəsə çıxardıb, stolun üstünə atır. Stol nə idi? Yerə atır. Qalbim küt-küt.
Kesmez mi bu deyir? Yox, kesmez. Annem bu saatdan sonra məni Asqarda bir daha zor tutar deyir. Deyir çətin day məni Asqarda yığışdıralar. Döyüş şey hissləri bəyəndi. Trud indiyənə kimi Asqarddan kənara içəri getmir də. İlk dəfə Helheimə getdi. Ləzzət elədi ona döyüşmək. Ona görə deyir day çətin məni Asqardda görələr. Aç qapını. Ha tərəfə. Maska da oradan irəli göstərirdi, amma əlbəttə yol qapalı. Bəlkə milləti dışarıda tutmaq içindir, ya da bir şey içəridə tutmaq üçün. Aaa! Keskin başqa bir yol var, həp vardı. Deyir ki, bir, ya çöldəkiləri içəri buraxmamaq üçündür, iki, ya çəridəkini çölə buraxmamaq üçündür. Bu yüngülvarı bir namiyak attı ki, döyüşəcək orada böyük bir varlıqla. Yəqin ki. Ümid eləyirəm. Düzdür, atıra ilə döyüşmək elə də ləzzətli deyil. Aha. Buradan hara? Buradan hara? Bura çıxmağın yolu yox. Bura? Hə, bu. Getdik. Qəşətdir, gözəl. Bəşdir, Valkyr olmağını necə başa düşdün? Deyir, anamla dalaşdım, sonra getdim Valkyrları təlimdə gördüm. Sanki hər hamlələrində bir amaç vardı. Yəni, nərdə olmaları gerektiyi bilirlərmiş kimi. Tam da o anda başa düşdüm ki, mənmişim də o pşumu. Hə, nədir, maskaranı göstər. Hə, deyəsən buradandır. Çək görüm onu. O zaman imkan ver özüm. Ağır mı gəldi? Kəs səsini, bir şey önünü qırır, kəsir. Deyə gözə baxım görüm nədir, sonra amma geri qalanını da denən. Su. Dava itələ. Qəşək, pistol. Bilirəm, deyir. Hə, nə deyirdim? Valkyrlər kusursuz güc və tarazdıları ilə tərəddüd etmədən. Nəysə, valkyrlər zordur, valkyrlər. Həyat nəm zırt pırt. Valkyrlərdən xoşu gəlir də, belə dibinə qədər Trudun Valkyr fanatıdır. Ha, o birisi tərəfdə. Ha, burada kimsə dalaşmalıyıq. Nəysə, Trud deyir ki, Atrey deyir ki, divlərin öz kəhanətlərini bilməkləri pis oldu. O da deyir ki, bəs sən neyinirsən, edir öz taliyini özün yaz da. Biz elədiyimiz kimi indi. Aha, buradan qapı var. Gözdə, buralarda nəsə olmamış olmaz. Yoxsa yox, da yoxdur. Quş yoxdur, quş da yoxdur, heyf. Bu quş deyil, o daşlar imiş, prosto divar imiş. Məndə də bildim quşun qanətləridir. Mamına bax, onu yuxarı açacaq. Davay, gəl, tut. Balaca kişi qırağa çəkil. Burada, vəsio, belə. Həll elədim. Hə, görünür. İndi kimlə dalaşırıq? Gəl, gəl atışaq, gəl. Aha, gör bir dənəsi dəydi. Aha. Mənə də çəkilməyə yol yoxmuş. Gəl dalaşaq, bləd. Nəysə, bilmədən onu işlətdim, onu siz özünüz bildiniz də. O da qəşək göründü yəni. Gözdə bunu birinci öldürək. Aha. Bu da belə. Bu da belə, bu da belə. Amıxın qalxanına zada bax, ay yalla. Cübbulu qalxanı var. Makaronu oxşuyur. Al, qalxan Kratosdakıdır, bax. Çıxardırsan, rəqib öldürürsən. Sən bu qalxanınla nə qarəcəm? Özlə, deşik-deşik, maksimum aş süzərsən, deyir. Hə, indi ara gedirəm, maska gözdə, maska pox gir, gözdə görüm. Birinci buralar dağdaq, so, açdıq. Burada onu salmalıyıq 100%. Onu amma haradansa... Bu tərəfə, burdan qalibə, amma yol qapalı, yəni məlum məsələ yol qapalıdır da. Buradan getməyin yolu yox. Onu salmalıyıq, yandan keçməliyik. Onu salmaq üçün nə eləməliyik? Maraqlı sual.
Bəlkə bunu yerindən biraz oynatsam. Ha, çıxa bilərsən yuxarı. Qəşəy çıxaram. Az niyə çıxmıram? Kasayı digər tərəfdən düşürə bilir misin? Gözləyəcəm burada. Neyse, aa bu nədir? Götür görüm, kərtik gümüş. İndi burada da dalaşacağıq. Ingrid, büyük babası haqqında kabalıq mı etdim? Kərtəyi bilməlidir axı. Hə, qalibi öyle. Hey, mənə mi dedin? Yox, Ingrid ilə danışırdım. Yaxşı. Gözləyirəm. Yaz gözlə də biraz 2 dəqiqə. Gözləyirmiş. Biraz bu bankada nədir? Vazaları partladım. Kərtik gümüş çıxır içindən. Ha, gözlə də nə elə görmüsən? Hə, babşım. Qılıncla danışırıq. Deyəsən görən hörmətsizlik eləmədim ki. Büyük babası haqqında, yəni babası haqqında bilməli də həqiqəti. Bu nədir? Unik çağırı. Bu nədir? Qurdun qəzəbi. Nə oldu? 2 dənə qurd çağırdı, 3 dənə. Prosta buna bax. Ancaq hasar verir, amma bu runik də verir. Bizdə də runik. Aha, burdan deyə düzgün bıçağı tapmalısan. Bu da düzgün bıçaq. Bu qədər sadə. Başardın. Yəni də sən nə gözləyirdin bəs? Ay sənin, bla. Yaxşısan deyir. 2 dənə deyə özdə, 2 dənə. 2 dənə. Bla, yenə bir dənəsi. Yaxşı da, yəni 2 dənə nədir? Ayıbdır. Aha, vəsü. Aha, gəl indi bunlarla döyüşsün. Bunlarla ancaq gərək birinci döyüsən, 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 yə döyməyi keçsə, bir dənə belə atırsan. Bu öldü. Herbetri nədir ala? Dərman adını oxşadı Herbetri. Hət bir yerdə durdan ha. Ona bak Trud da oradan ateş eləyir. Amıq. Buradakini götür. Başka ne? Nəsə material da kalmadı. Yox. Yox, yox. Onsuz da kalsa belə qayıdır gedir şeyin yanına. Sindirinin sandığına. O söhbət yaxşı söhbətdir. Yani. Birinci God of War'da o yox idi deyə. Bir çox materialı itirmişdim. Oha, masker deyir, çıldırır. Yaxında yaxı yəqin ki. Maskanın tarixi mənə çox maraqlıdır ki, maska hardan gəlib. İmiri öldürüb, o sonra yarıq çıxır. Yarığı görür, Odin bir gözünü itirir. Mənə baxma deyir, daha öncə gəldin demədim mi? Bir şey deyil yəqin. O körpüdür deyir, amma elə də səslənmir deyir, heç nə kimi səslənmir. Dedim də burada böyük bir şeylə dalaşacaq. Ya da ki, quşun səsidir. Evet, aynen. Ooo! Bu nədir? Gözün mü bozdu? Zincirləri süs olsun deyə. Nip Hellir sahanlığı. Bax, sadəcə özgür olmaq istəyir. Parça arkasında olmalı. Ala, nəhəng tapdı? Fenrir! Amma yox, Fenrir bunun şeyin adı axı, canavarın adıydı. Bu nəhəng canavardır. Yaxın durmaq istəmirəm, aktivləşməsin. Nəhəng canavardır. Amma... Mifologiyaya görə budur Fenrir. Fikir verin, ayağı zincirlidir. Qanlı və zincirli. Hər ayaqları qanlı və zincirlidir. Bu divdir. Div canavar. Amma özgür olmaq istəyir Atrein dediyinə görə. Parça da bunun arxasındadır, maska parçası. Bu kəhanətə görə canavar. Yəqin bunun da adı Fenrirdir. Heç nə başa düşmürəm. Heç nə başa düşmürəm. Bu dəqiqə çünki Skandinav mifologiyasından başım çox qarışıb buradakı mifologiya ilə. Bizim canavarın adı Fenrir idi. Bu da canavar. Nəysə qoy görək. Pəkələ, öncə ağzından uzaqda olan kilidi açalım. Yaxından dursam nə olacaq? Nə qəşəkdir bu? Ağzı qanlı, hər yeri qanlı, ayağı. Aha, azad edirik bunu indi tutaq ki. Bizi basıb yeməsin sonra. Bu...
İşte oldu. Uykusu ağırmış deyir. Davay növbətisini. Bu dediğim kadar. Ragnarok'da özünün en interesini yerdi. Buna bak. Ginnahrib'in sahanlığı. Ragnarok'da bu gelip narmaldı. Kimisə yeməlidir. Neysə yeməlidir. Kimisə öldürməlidir. Nədir. Və əfsanəyə görə bunun ağzında Turun qolu qalır. Skandinav mifologiyasında. Və Loki'nin oğlu olmalıdır. Ama Loki'nin oğlu biz o birisi feyniri bilirik. Balaca çubuşu hansı ki öldü. Canavarı. Göz açıldı. Ayda buna bak. Görünür ki ayağında bir dənəsi de var. Ayda buna bak. Yarı yanmış deyir. Buna bak, yarı yanmış vəziyyətdə. Sən öyle boş-boş takılırken oyanarsa hamımız deyir öləcəyik. Ay, oy, oy, oha. Dikkat. Kopartdı özü. Dəyməz deyir it. Koruduğu odaya bakalım hadi. Çıxdı getdi canavar. Üçüncüsünün özü qırdı çıxdı getdi. Və onun gözlərinə baxdığınız ölüydü o. Yəni sağ deyil. Onun ruhu yoxdu. Yəni adətən biz burada görmüşük ki gözləri elə olan şeylərin ruhu olmur. Oho, ağlama bir zor tema geldi. Deməli, rəyləri oxumuşam. Sən demə, bizim bıçağın içində ruh var. Və deyilənə görə, həmin ruh Fenririn ruhudur. O, ölən canavarın ruhudur. Deyəm, bu dəqiqə puzzle yığmağa çalışıram. İlanı, ilan Yormugand idi. İçinə ruh saldıq, bıraxdıq. O 100% Yormugandı, əminəm. 100%, 99%. Hansı Angarboda dedi, böyüyə gedir. O 100% Yormugandı, sonra keçmişə qayıdacaq. Fenrir söhbətində... Uşaqlar, rəylərdə gördüm, rəylərdə yazmışsınız ki, ruh var bıçağın içində, Fenririn ruhudur. Üst-üstə düşür, əslində oyunda bəlkə o məqamı deyib də mən qaçırmışam. HR'da da oxumamışam, amma sizin dediyiniz məntiqli gəlir mənə. Çünki Kratos ya Mimir kimsə demişdi ki, Fenrir ölən vaxtı nəsə büyü yaptım. Büyü yapan vaxtı ətrafda öyle parıltılar. Böyük ehtimal Atrey özü bilmədən bıçağın içində ruhu saldı. Eyni anda bizə kimsə yolda demişdi, deyəsən Angerboda demişdi, yoxsa kimsə demişdi ki, sənin bıçağında ruh var. Mənə elə gəlir ki, o yekə canavarın içində ruh yoxdur ya da biz onu öldürəcəyik, onun yerinə Fenririn ruhunu basacaq, Fenrir diriləcək. Çıxmaz yol mu? Lütfən bana suda falan olduğunu demə. Necə yani deyə, tepki vermir. Heç belə olmamışdı. Bəs mənə demişdin güvən. O şeyi sərbəst bıraxdıq. Büyük baba məni gəbərdəcək. Buradan çıxmalıyıq. Tez ol. Məncə dalaşacaq o itlə. Az qarda dönmənin yolunu bul. Trud, gözdə. Gözümüzünkən qaçmışdı. Bəlkə yerdə qalmışdı. Trud, hər şey yolunda olacaq. Mən bunu necə deyirsən? Mən sənə qulaq asmamalıydım. Bax, səhv eləmişəmsə düzəldəcəm. Parçayı tapa bilərəm. Məncə canavarın mədəsindədir o parça. Ya bəlkə canavarın ruhudur o parça. Ya canavarı sağ tutan bir şeydir o. O nə də la havada. Bu yarıqlar nədir? Sən katıqsız, vazıbsız bir malsan. O şeyin diyarlar arasında yırtıq açdığını farkında mısın deyir. Sənin kimi kırma köpəklərdən nə bəklənir zaten? Məni... Aha. Təqqir elədi. Kırma köpəyi. Nə deyəcəyimi sənə də soru... Sənə mi soruşacağım deyir. Onu rahat bırax. Bir səhv idi. Xeyr. Əsıl səhv hazır olduğunu sanmana göz yummaqdır. Sənlə yardım elədin deyilmi? Sahi sən hangi tarafdasın prinses? Gəl göstərim. Oo. Peki tam olarak ne yapmayı düşünürsen? Bu görür axı sənin hərəkətlərini, Trud. Bilir misən? Kimsə sənə yüklənmir, çünki babandan qorxurlar. Mən xaric. O şişko ayyaşın tot sözləri bana sökməz, nəsə dedi bu üçün. Atasını təqqir elədi qısaca. Hey! Buna bax, diyarlar arasında yarıqlar açdı, canavar. Havaya bax. Gəlsənə.
Hə, nə dərlər, armud dibinə düşərmiş. Hə, deyir, dalaşaq görək, ən zor udarını vur. Dey get. Öyrənəcəyin çox şey var, əzizim. Məsələn, birinci ailən kim olduğu və kimlər deyil. Sən dur, hələ bir valkür olum. Oh. Səncə yüzə baba buna riza göstərirmi? İmkan verəcək səncə olsun. Bax, sən illüziyalarını doldurmağına imkan vermə balaca, yetər. Trud, bəst. Çox qısaydı, yaxın idi deyir. Bax, bilərək sən əsəbləşdirir, eləmi? Hə, işə yaradı. Siz ərgənlər çox darıxdırıcısınız deyir. Ata gidərsəniz bitdiysə artıq yola qoyulalım. Bir an əvvəl gidərlim de işi nasıl box etdiyinizi yücə babaya açıqlamanızı baxım görüm nə tər izah edirsiniz. Oh, çox əylənəcək deyir. Hugin. Nəsə işi pox elədi. Odini bul və olanları açıqla. Batırdı qısaca. Xahr etsin, burada deyilir. Çalışma odasına bakalım, kafayı yiyəcək deyir. Babam bana arka çıxar. Yücə baba onu bir təmiz haşlayıb yolladıqdan sonra mı? Sanmam deyir. Sənə gəlincə yotun Loki. Bəcərsizliyini gözləyir, ağlımdan çıxmır deyir. Nə qədər bəcərsizsən deyir. Aha. Nə isə bu bizi qızışdırmağa çalışır. Deyir, yaxşıdır, günah məndə də onu qatma bura deyir, köməyinə ehtiyacım yoxdur. Özrünü deyir, şey nəsə, söyə saxla, üzə babaya saxla. Konuşacaq çox şeyimiz var. Loki, işin bitincə odanda görüşürüz, çox sürməz. Yaxşı. Görəvim qayət iyi getdi, yüzə baba. Konuşduğumuz şeyi əmniyyətlə, əmniyyətdə. Maskə konusuna gəlincə, onlar daha çocuq. Yanımda başqa işinə danışmayacaq, otağa getməliyim. Yetişkinlərin konuşması lazımdır o ki. Get oyun oyna. Cındır deyə Heimdall, çox əsəbimə işləyir, sağ ol ya. Cud, mən eşitmək istəmirəm. Sən gələnə dək hər şey yolundaydı. Tələfi eləyəcəm söz, kompensasiya eləyəcəm. Qapını çırpacaq bax. Çırpmadın. Konuşacaq halda deyilim, deyir. Otağına zada baxmaq istəyirdim. Paltarları nərdə saxlayırsan? Nəyəsə, başa düşdüm. Getdim. Gedək Odin gəlsin, bizi pazdasın otaqda. Ki, uğraş, sən heç bilirsən, bıraxdığın nədir? Ragnarokun şeylərindən biri. Hər şeyi batırdım, deyir. Bu gibi zamanlarda evi çox özlüyorum. Ingrid, evin var mıydı? Buraya gəlməmişdən əvvəl. Sənə baxan biri var idi. Qalibi bu evi etdi, deyir. Bəlkə bulmana yardım edərim. Yəni, bərbat etmədən, nə deyirsən? Xoşuna gəldi, hə? Əlavə yan görəv çıxacaq, demək, qılıncın əvvəlki sahibini tap. Gələ bilərəm. Çox mədəndi də indi gör bu. Poxu poxa qatıb 9 diyardı, Heimdallı dinlədim. Bir dənə səndən dinləmək istəyirəm. Nə oldu? Orada deyildi. Səhv yanılmışam, deyir. Hepimiz hata yaparız evlat. Ot görüm, deyir. Ot babanın yanında. Amma Qarmı çözmək, hə? Bax, o böyük problem idi, xətaydı. Qarşağa diyarlara yayılmaya başladı bilər. Asqarda güvəndəyiz, amma başqa yerlərdə... But everywhere else.
O qarım da o. Mən artıq dönəyim deyir. Peki, madem istediğim budur. Burada əsir olmadığını söylərkən ciddiyim. Seçim sənindir. Get zihnini boşalt, geri dönəcəyindən əminim. Amma get məndən əvvəl maskeyi alalım. Hə, düz maskasını istəyir. Al. Sənə güvənmədiyimdən deyil, başa düşürsən də. Yanındakıları yüzündən. Hə, bir də Ingrid var. Hə, Ingrid də götür. Lütfən, getməliyəm deyir. O cinaba uğraş vermədi bizə. Əsəbi daha o can, palit eləməsə belə. Loki. Devam etmeye hazır olduğuna kanaat getirdiğinde Hugin seni eski evinde bekleyir. Olacak. İşi batırdın ama sana kapılarımız hep açık. Neyse bu deyir ki yani Asgard'a geçsen unutmadan Mimir'e de salam söyle. Neyse eski evinde bizi hemşe deyir gözleyecek Hugin. Lazım olan vaxtı Garm. Garm nədir? Bu su səfər çox büyük bir yanlış yaptığımı farkındayım, ama kendimi savunmam gerekirsə zirzirlənmiş zor durumda bir kurt gördüm. Sərbəst kalırsa sevinir, hatta belki dostum olur diye düşündüm. Ay amıq. Diyarları yırtıb ortalığı yerle bir edəcəyini nereden bilə bilirim? Bəlli ki canı yanırdı. Canı yana hayvanlar təhlükəli olur. Keşke bıraksaydı da yardım edə biləydim. Bilseydim. Şimdi bu işin sonu nereye varacak bilmirəm. Kimse bilmir. Bu qarımdı ha. Bunun adı qarımdı. Başa düşdüm. Bu haqda mən oxumamışam heç arada, ama ad hardansa mənə tanış gəlir. Çox özdə. Qarım. Buraya döndüyündən sevinəcəyimi sanmazdım deyir. Qalacaqsan dönməm sürə bilir. Aha. Mənə əlavə bölüm verməyib ki Sindirin evinə dön. Nə yaxşı. Aha, aha. Mənim nə vaxt lazım olsa bura qayıdıb biz Asgard'a devam edə bilərik, ha? Ha, əlbəttə bu amıqlar. Saşırdıq mı deyir? Bo, bo, sən niyə belə sürətlisən? Ha, bizim şeyimiz yoxdur axı, indirimiz yoxdur. Kvadratı bayaqdan sıxıram. Herba 3, davay, Herba Flora. Ha, yenə 4 bucağı sıxıram. Yüce verdi şalına çönüm. Yanımda dəstəkçi kimsi olmalı. Mystic keçide geçsəm yaxşı olar. Odin haqlı, qarım sərbəst bıraktım. Nasıl böyle batıra bilirim? Odin deyir ki, babşım, deyir, səhv eləyən də eləyirik, ama deyir, o qarımı bıraktığın çok problem oldu, deyim sənə. Çok büyük problem oldu, deyir. Deyir, diyarları cırıq-cırıq eləyir. Asgard'da heç nə olası deyil, ama deyir, başka diyarları olan olacaq. Bunu götürək. Növbəti də bunu bura saxlayarıq 5000. Neyse, başa düşdüm. Məncə biz Kratos'un döyəcəyi onu, maskanın parçası onun mədəsinin içində olacaq. Ya da ki bədənində, yəni ya ruhunda, haradasa olacaq ama maska. 100% əminəm. Yaxşı deyir. Pekala, yüzləşmə zamanı gəldi. Bu kez qaçmaq yoxdur. Eve ya vardım Salir, iyi olacak, her şey yoluna girecek. Mən elə gəlir ki Odin gələcək buradan. Ha? Nəsə mənə hiss gəlir ki nəsə poxu çıxacaq. Hayır, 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 necə? Döndün, yani döndün. Korun. Gel yürünlərə püskürt. Atreus, dikkat elə. Babam nədə, sana ulaşmaya çalışır. Sonra sorsan, şu an saldırı altındayıq deyir, sonra danışarıq. Bu nədir ki belə? Aa, canavarın astığı yırtıq. Diyarı yırtığını kapatmam şart. Atreus, onlara benden uzaq tut. Aa, vaxt var. Bunlardan uzaq tutmalıyam. Aa, bu yırtığı bağlayır, ha? Aa, söhbətə bax. Canavar bütün diyarları parçalayır bu dəqiqə. Onda belə çıxır ki, ofisiyotakı Ragnarok'da çıxmalı olan canavar idi. Çünkü
Dediyim qədər, Ragnarok'da hansısa bir canavar poxa-poxa qalxmalıdır. Bilmirəm budur mu ya yox. Mən Fenrir deyə bilirdim. No, yəqin ki buradakı mifologiyada budur. Başa düşdüm. Onda belə çıxır ki, indən sonra hara getsək, belə yırtıqlar olacaqdır. Büyüyə yardım edir, sağ göstərəcəm incə. Aha. Sən deyincə, davay. Lessa Rifa. Lessa Rifa, davay, Lessa Rifa. Oy, amıq, Atreus. Babası gələcək, bax. Oo, amıqa bax, öpüşmək istəyirsən, amıq. Oh, bizim nizə. Baba, qalx ayağa. Freya yardım et, onları üstümə çəkəcəm. Şükürə qaytardılar. Spartalı qazabı kullana bilir. Qazab partlaması bir düşmana ciddi hasar verir. Belə şey də var, iyice. Oha. Nəysə, nizəni bizə verirlər ki, biraz oğlun yanında nizə ilə də döyük. Ha, yox, bundan da döyüşməli. Bundan babak canını aparır, bu. Buna bak, qılıncara bak. Mən elə bildim, nizədə çox can aparan. Yox, nizə heç nə aparmırmış ki. Buna bak. Gör nə babak canını aparır. Aha. Onlardan uzaq tutmalıyam, da aşağı düşdüm. Ama səhnə epik səhnə idi, ha, gördünüz? Hel gölgə nədir? Hə, nəyisi bildim. Şu anda belə çıxır ki, indən sonra hansı dünyaya geçsək belə yarıqlar olacaqdır. Hansı ki bağlamalıyıq, düzdür. Aha, partladı, nə oldu ola? Oha. Ay gözə. Bağladıq mı? Kontuziya. Bitti mi? No thanks to you. Aa, bitti deyir. Sən sağ olma. Atreus hardadır? Atreus mu? Bizim kaçaq peşində bunları mı gətirdi? Diyan, Atreus hara getdi? Nə oldu? Atreus hara getdi? Sindir, tərpənmə. Yaxşıyam dediyim. Qan itirirsən. Əki soğ tübə də deyir. Oy, baltanın qabzasına baxın, çox səviyyəlidir. Dişli zatdır. Dezi yenə poxa-poxa qatdın, Atrey. Sənə nə deyim? Adını necə çağırım, deyir. Sənə nə deyim? Atreus. Burası qıcaqlamaq. Ay cani. Ay Allah, ilk dəfə görürəm onların qıcaqlaşmağını. Ona Kratosun üzünə bax. Zorla saxlayır özünü. Bilmir əsəbləşsin, yoxsa ona bax. Bax. Tiklərim biz-biz oldu. Ay qıcaqla oğlunu. Fürsətin olmayacaq başqa vaxt. Atreus. Oğul atası bilmədi nə hiss eləsin. Nələr oldu? Baba, sıçdım baba. Hepsi mənim suçum, deyir. Hel yürüyünlər hər yerdə. Hər yerdə. Sənin suçun deyil. Yox, elədir, deyir. Həldə bir kurt vardı. Zincirə vurulmuşdu. Mən də onu qurtardım. Sandım ki, əgər... Qarm, şimdi yan bastıq. Qarmı mı çözdün, amıq? Qarm mı? Sərbəst mi bıraxdın? Dəllikdir bu, yapmış... Olamazsın deyir. Hel köpəyi sərbəst bıraxılırsa diyarların dokusunu kəmdir. Hel yürüyünlər sadəcə başlanğıcdır. Heç düşünmədin? Deyir, çox böyük sıçdın deyir. Sən niyə belə bir şey elədin ki? Loki'nin işiydi bu. Rahat bıraxın onu. Düz deyir, şuan üstünə nə gəlsin yalnız. Atreus bir hata yapmış. Bərabər. Düzəldəcəyə. Grand. Nə gözəl, sakıncası yoxsa burada qalacam. İçim dışım həl heym oldu.
Al. Kırıl da buradan. Neyse bunu koyuruq evə. Mimir istəmir. Mimir əsəbləşdi. İlk dəfə gördüm əsəbləşməyini. Nu başqa Atreus əsəbləşməyini. Kavuşma başladı. Bir sorun da var. Helheim'de gidiş yolunu bilmirəm. Belki Sincap bilir. Spartan yolu. Of, of, of. Spartalı ölkəsinə qazab əlavə olundu. Hiddət. Yaxşı söhbət ola bilər, amma istəmirəm. Hələ ki şey yaxşıdır. Amma ya bir iki dəfə test edək görək necədir. Necə olan bir şeydir. Qəzəb. Ratatoskra danış. Nə verir bizə bu gözlə görüm. Hel özü. Ha. Məsələ son, məsələ deyir son dərəcədə təcilidir. Donmuş kıvılcım, bir donmuş alevi qalanlar. 6 adet toplayaraq gerçək halinə döndür. Donmuş kıvılcım. Az soğuk çivə də bir an öncə. Nəsə bölümü burada bitiririk. Çox epik bölümüydü. Helheim'in köpəyini xilas elədik. Daha doğrusu azad elədik. Qarmı. Qarım 9 dünyanın köklərini yirmiş. Köklərini demeyeyim bazasını. Bazını çöktürürmüş. Gəmirirmiş. Hər yeri gəmirir deyə hər yerə yaratıqlar gəlir. Deyir yaratıqlar hələ başlanğıcı idi. Freya, Tür, Mimir hamısı bilir ki nəsə poxdur vəziyyət. Çox dəli belə əsəbi şəkildə üstümüzə gəlirlər. Atreyin üstünə gəlirlər ki çox böyük bir pox imsən. No biz də Kratos əsl ata kimi nə dedi? Dedi ki biz bir yerdə düzəldəcəyik. Nə olsun bir səhv eləyib. Bu bölümü burada bitirirəm. Epik bölümüydü, maraqlı bölümüydü. Növbəti bölümdə yəqin ki Sincapla danışıb vəziyyəti düzəltməyə çalışacağıq. Sağ olun, növbəti bölümlərdə görüşənədək.